Azərqaş Təsalat Birliyi üzrə kompakt şəraitdə müvəqqəti məskunlaşmış, fərdi qaydada təbii qazla təmin olunmayan obyektlərdə yaşayan 8772 məcburi köçkün ailəsi üzrə dövlət tərəfindən ayrılmış limitdən artıq istifadə olunmuş təbii qazın dəyərinin ödənilməməsi nəticəsində 24 noyabr 2020-ci il tarixinə qədər 900.560.769 manat məbləğində borc yaranıb. Hazırda kompakt sayğaclar vasitəsilə təbii qazla təmin olunmuş 7189 ailə üzrə borc 8 milyon 151924 manat təşkil edir. Bura limit daxilində istifadə etdikləri qaz sərfinin dəyəri, qaçqın və məcburi köçkünlərinin işləri üzrə Dövlət Komitəsi tərəfindən ödənilən 6005 ailə üzrə yaranan 5 milyon 696937 manat həcmində borc da daxildir. Digər bir borc məbləği də var. Bu məbləğ isə məcburi köçkünlərinin yaşadığı yeni salınmış qəsəbələrdəki çoxmərtəbəli binaların qazan ları ilə bağlıdır. Bu borcun məbləği də hazırda 10 obyekt üzrə 1 milyon 164 mindən bir qədər artıq məbləğ təşkil edir. Deməli bu qədər borcun yığılması ümumilikdə hadisə 11 milyon manattan çoxdur və bu ümumilikdə Azerqaz istehsalat birliyinin iqtisadi dayanıqlığına öz təsirini göstərir və bizim müəyyən bir proseslərimizə necə deyirlər, müəyyən əngellər yaradır. Amma borcun ödənilməsi qanunvericiliklə tələb olunan bir məsələdir ki, qazdan istifadə qaydalarının təsdiq edilməsi haqqında Nazirlər Kabinetinin 80 saylı qərarı var. Bu qərarda da qeyd olunur ki, istehlakçı istifadə etdiyi qazın dəyərini sayğacın göstəricilərinə əsasən qaz paylayıcıya ödəməlidir. Ceyhun Səfərov həmçinin bildirdi ki, istehlak olan təbii qazın dəyərini ödəməyən Abşeron, Sabunçu, Qəbələ rayonlarındakı qaşğın və məcburi köçkünlər üçün inşa edilmiş yaşayış binalarının qazanxanalarının, eləcə də Şirvan şəhərində məcburi köçkünlərin yaşayış məhəlləsinin qazanxanasının qaz təminatının 25 dekabr 2020-ci il tarixindən dayandırılması nəzərdə tutulub. Eyni zamanda Xəzər, Binəqədi, Yasamal, Qara Dağ və Nərmanov rayonlarında kompakt şəraitdə müvəqqəti məskunlaşmış, fərdi qaydada təbii qazla təmin olunmayan obyektlərdə yaşayan məcburi köçkün ailələrinin mərhələli şəkildə qaz təchizatının dayandırılması da gözlənilir.